Pandemiya ilə əlaqədar ölkəmizdə bəzi sahələrdə iqtisadi çətinliklər müşahidə edilsə də, Prezident İlham Əliyevin tapşırığına əsasən sosial sahədə nəzərdə tutulan bütün layihələr tam icra edildi. Bu çərçivədə növbəti dəfə 100-ə yaxın müharibə əlilinə avtomobillər verilib. Daha ətraflı əməkdaşımız Nuray Mustafanın reportajında. Müharibə və hərbi xidmətlə əlaqədar əlilliyi olan şəxslərin sosial müdafiəsi, o cümlədən avtomobillə təminatı ildən ilə uğurla davam etdirilir. Belə ki, bugün daha 96 bu cür avtomobil öz sahiblərinə təqdim edilib. Bununla da cari ildə 400 imtiyazlı şəxsin avtomobillə təmin olunması uğurla icra olunub. Növbəyə durdum. Dünən zəng elədilər, dedilər maşınını gəlib götürə bilərsiniz. Mən də veteranlar adından təşəkkürümü bildirirəm. Bu şəraiti yaratmaqda ilk öncə dövlət başçımız, hörmətli Prezident İlham Əliyev cənablarına Allahdan uzun ömür can sağlayır ki, bu çətin dövrdə əlilləri dəstək və köməklər göstərirlər. Rəşadətli Azərbaycan ordusunun qələbəsini qeyd etdiyimiz bu günlərdə avtomobillə təmin olunan vətəndaşların sevinci ikiyə qatlanıb. Bir daha minnətdaram, çox sağ olsunlar. Bizə də bu bayram günündə buna hədiyyə elədilər. Çox sağ olsunlar, minnətdaram. Bu il, ümumiyyətlə 2020-ci il bütün Azərbaycan xalqı üçün çox sevindici gün olur. Yəni, həsrətin çəkdiyiniz Qarabağ torpaqlarımız, Ali Baş Komandanımız, Cənab Prezidentimiz, qəhrəman əsgərlərimizi azad ediblər. Bu il də yeni il qabağı bizə bu hədiyyə, böyük bir hədiyyədir. Bugün mənə maşın verilir, bu məni çox sevindirdi. Zəng elədilər, indi gəlmişəm maşın olsun. Müharibə əlilləri və onlara bərabər tutulan şəxslərə ötən dövrdə 7150 avtomobil verilib. Şəhid ailələr və müharibə əlillərinin mənzillə və fərdi evinə təminatı proqramda genişləndirilib. Son 2 ildə 1000-ə yaxın avtomobil verilmişdir. Biz bu proqrama növbəli şəkildə həyata keçiririk. Sadəcə bu il 2-ci Qarabağ müharibəsi ilə əlaqədar indi rəqəmlər dəqiqləşdirilir və bizim növbədə olan şəxslər yenilənir. Və yenildikdən sonra düşünürük ki, gələn il əvvəli dəqiq biz rəqəmləri sizdən bölüşəcəyik. Ümumilikdə indiyə qədər şəhid ailələri və müharibə əlillərinə 9000 mənzil verilib. Bu il pandemiya səbəbindən çətin keçsə də artıq 6000 belə ailə sosial dəstək tədbirləri ilə tam əhatə olunub. Bundan yanaşı 150-dən çox hərbçiyə reabilitasiya xidmətləri göstərilib, 200-dən çox reabilitasiya vasitəsi verilib, 800-dən çox şəhidin ailəsinə müxtəlif pensiya, müavinət və təqaüdlərin təyinatı aparılıb. Həmçinin həssas təbəqədən olan 1300-dən çox vətəndaş özünü məşğulluq proqramına cəlb olunub. 2200-dən çox vətəndaşımıza isə psixoloji sosial yardım göstərilib. Növbəti ildə də göstərilən sosial dəstək tədbirlərinin davam etdirilməsi nəzərdə tutulub. Nuray Mustafa, Qəhrəman Məmmədov, Xəbərlər.